Sağ ol, bacıoğlu, salam bacıoğlu. Nətərsən, vəziyyət nədir bacıoğlu? Bacıoğlu, görürsən də dayı nə edir? Dayı Allah'ın da deyirəm, ziyanında deyil, heç islanmır. Eybi yoxdur, Allah kömək olsun, inşallah düzələcək. Görürsən də nə edirəm, bax hələ. Görürsən, dayı nə edir? Dayı beləncidir. Dayı gətirib, gör nə arabada gəliblər, bax hələ. Bu onlarındır. Hələ bir dənə onun nömrəsi Allah bilir neçədir. Görürsən də. Hələ bax hələ, hamısı gətirmişəm. Reklam edirlər mənim qarpızımı. Görürsən? Bax, bura düzəlmişəm beləncisi, görürsən? Neynəm bə? Ora getdi, bura getdi, qalan qarpız da budur ha. Heç düzəldə bilmirəm, mənim başım çıxmır. Elə bil orada Azərbaycanda mənim nəfslərlə salırlar üstümə. Mən düzəldirəm, biraz pul düzəltmişdim. Bu günlər yenə 100 dollar maşının şeyini düzəltdim. Bu maşının ruçnoyu şeyidir, ruçnoyu. Ruçnoyun tormu, ruçnoyun trosu məhv eləyib maşını, biliyorsun? 100 dollara getdi, getdi ora bu günləri. Barabanızı da hamısını dəyişdim. Nə eynəm, pulu yığa bilmirəm də bura. Elə bir mındar nəfs salıblar. Üstümə görsən nə edirlər, nə edirlər, görürsən? Görürsən? Belə, bacıoğlu, belə. Görürsən də.